Pensiyacılara xidmətin keyfiyyətinin artırılması və idarəçiliyin təkmilləşdirilməsi məqsədilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun strukturunda növbəti dəyişiklik edilib. Nazirlikdən fed.az-a verilən məlumata görə dəyişikliklə bağlı Nəsimi, Nizami və Suraxan rayonları üzrə əmək şəraitinə görə güzəşli qaydada pensiya təyin edilmiş və əmək pensiyasına qulluq stajına görə əlavələr müəyyən olunmaqla pensiya təyin edilmiş şəxslərin dövlət qulluqçuları, xüsusi rütbəli şəxslər və başqalarının pensiya işləri Dövlət Sosial Müdafiə Fondunun həmin rayonlar üzrə şöbələrindən fondun xüsusi şərtlərlə təyinat idarəsinə verilib. Bununla əlaqədar həmin şəxslərə pensiyalarında iyun ayından etibarən hər ayın 14-16 aralığında ödənilməsi təmin olunacaq. Eyni zamanda Nəsimi, Nizami, Suraxanı rayonları üzrə qeyd edilən pensiyacılar, güzəşli və xüsusi şərtlərlə pensiya təyin olunmuş şəxslər, habelə xüsusi və güzəşli şərtlərlə pensiya təyin olunacaq şəxslər əlavə sualları olduğu təqdirdə Dövlət Sosial Müdafiə Fondunun xüsusi şərtlərlə təyinat idarəsinə aşağıdakı telefonlardan hər hansı biri vasitəsilə müraciət edə bilərlər. 012-563-5546, 012-563-5547